Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Elhamdülillah, elhamdülillah, elhamdülillahi nehmaduhu ve nesta'inuhu ve nestağfiruhu. Ve na'udhu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillah fela muzillela ve men yudlil fela hadiyela. نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا وسندنا ومولانا محمدًا عبده وحبيبه ورسوله المبعوث بالدعوة وهي إلى دار السلام صلى الله تعالى عليه وعلى آله وأولاده وأزواجه وأصحابه وخلفائه الراشدين المرشدين المهديين من بعده ووزرائه الكاملين في عهده خصوصا منهم على الأئمة خلفاء رسول الله على التحقيق أمير المؤمنين حضرة أبي بكر وعمر وعثمان وعلي وعلى بقية الصحابة والتابعين رضوان الله تعالى عليهم أجمعين أيها المؤمنون الحاضرون اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولقد كرمنا بني آدم وحملناهم في البر والبحر ورزقناهم من الطيبات وفضلناهم على كثير ممن خلقنا تفضيلا çok aziz, değerli, hürmetli Mümin Müslümanlar. Bu hafta siz değerli cemaata söhbet açacağımız mevzu bir hatırlatmadan ibaret olacaktır. Öyle bir hatırlatma ki o her birimiz için vacip olanlardandır. Biz o hatırlatmanı mütlak yada salmalı ondan agah olmalıyıq. O hatırlatma dünyanın sonuncu günü hakkındadır. Niye onu hatırlamaq məcburiyyətindəyik? Ona görə ki o gündə baş verəcəklər bizim o günə və o gündən sonrası olan əbədi aləmə hazırlığımızı təmin eləyəcək. Bu həqiqətləri Uca Rəbbimizin göndərdiyi haqq elçilərin sonuncusu Həzrət Muhammed Aleyhisselam bir hədisində belə buyurur. Ona sonuncu gün haqqında soruşulanda buyurur ki, o haqqda Qurani Kərimdə çoxlu ayələr var. Hər gündə Quran oxuyursunuz. Amma sən o gün üçün nə hazırladın deyə sualını verir. Uca Rəbbim insanlıq yaranandan bu günə bütün insanlığa göndərdiyi haqq elçiləri vasitəsilə və o elçilərə verdiyi kitabları vasitəsilə, səhifələri vasitəsilə bizə bu dünyanın bir sonunun olduğunu açıq-aşkar bildirir. Qur'an-ı Kerimimizdə yüzlərlə ayələr var ki, o gündən bəhs eləyir. O gün Yəni, dünyamızın sonuncu günü elə də adi bir gün olmayacaqdır. Bunu bilirik, amma xatırlamağa ehtiyacımız var. Bir də bu həqiqətləri minbərdən eşidək. Uca Rəbbim Qurani Kərimində müxtəlif ayələrdə sonuncu günə işarə eləyir, o haqda bəhs eləyir və o ayələrdən birində buyurur ki, Axırıncı gün, son gün nə vaxt bilinəcək? Hardan bəlli olacaq ki, bu gün artıq axırıncı gündür, sonuncu gündür? Bəli, onun bir işarəsi olacaqdır. Əziz dəyərli möminlər, o gün gəldiyi zaman Uca Rəbbimizin ən böyük mələklərindən biri İsrafil əleyhissalam Quran-ı Kərimdə də adı keçən sur deyilən şeypura üfürəcəkdir.
onu bizim bildiğimiz ifa edecektir. O sur üfürüldüğü zaman ondan çıkan ses o kadar dehşetli bir ses olacak ki, o sesin tesirinden insanlar perenperen düşecekler. O zaman insanlar anlayacak ki, artık sonuncu gündedirler. Doğrudur. Sonuncu günü kimler görecek, kimler görmeyecek, o hakta da məlumatlar var. Elbette o günü, o günün dəhşətini qəlbində iman olanlar görməz. Ama bir müsəlman, bir mümin, mümin adı altında o günü görürsə, dəhşətini yaşayırsa, onun sonunun yaxşı olmayacağı qənaətində olmalıdır. Quran-ı Kerimində Uca Rəbbim Abəsə surəsində 33-cü ayədə buyurur ki, Bismillahirrahmanirrahim. فَإِذَا جَاءَتْ Gəldiyi zaman اَسَّاخَّتُ Qulaqları batıran əcayib bir səs, qəlbləri dəhşətə salan qeyri-adi bir səs, sur üfürülməsi gəldiyi zaman insanlıq nə halda olacaq? يَوْمَ Həmin günü يَفِرُّ الْمَرْءُ مِنْ أَخِيهِ İnsan öz qardaşından belə firar edib qaçacaqdır. Qardaşının halına yanmayacaqdır. Tək qardaşından mı? Qardaşı da ondan qaçacaqdır. وَأُمِّهِ وَأَبِيهِ Çox sevdiyi anasından uzaq düşəcəkdir. Anasını qoyub qaçacaqdır o səsin təsirindən. وَأَبِيهِ Atasını da. Və sahibətihi, sahibəsi olan yoldaşını da. Və bənihi, övladlarını da. Niyə qaçacaqdır? Dəhşətli bir səs və hər kəs öz harayındadır. لِكُلِّمْرِئِنْ مِنْهُمْ Bu sayılan fərdlərdən hər birinin tək tək, hər biri üçün vardır. شَأْنُنْ Yuğnihi, məşğul olacağı bir işi vardır. Yəni, özü ilə məşğul olacaqdır. Özündən başqa, heç kimlə məşğul olacaq bir vaxtı olmayacaqdır. O dəhşətin təsirindən. Amma, qiyamət günü dediyimiz bu gün, ona görə ona qiyamət günü də deyirik ki, o günün olacağı həqiqətdir. O gün bir sıra hadisələr baş verəcək ki, o bir sıra hadisələrin baş verdiyinə görə biz həmin o günə, sonuncu günə, qiyamət günü adını da vermiş oluruq. O elə bir gün olacaq ki, o gün insanlıq heç bir zaman yaşamadığı hal və vəziyyət ilə qarşılaşacaqlar. Bəli, o dünyanın bitdiyi, əbədi aləmin başladığı bir gündür. O günə hər bir müsəlman hazırlıqlı olmalıdır. Hazırlıqlı olmalıdır ki, Quran-ı Kerimində Rəbbimizin buyurduğu gülən üzlərdən olsun. Ayələrin davamında Rəbbim buyurur, Vucuhun yevme izin Məhz həmin günü bir qrup üzlər, yəni insanlardan bir hissəsi, bir qrupu musfira, o üzlər parlaq görünəcəkdir, parlaq olacaqdır. Dahikatun Gülüş içərisində olacaqlar, sevinc içərisində olacaqlar, müstəbşira, müjdələnmiş üzlər olacaqlar. Uca Rəbbim hər bir mömin müsəlmanı üzünü bu üzlərdən eləsin. Amma bir qrup üzlərdən də bəhs eləyir Rəbbimiz və vucuhun və bir qrup üzlər də var ki, yevmə izin həmin gün aleyhə qabara o üzlərin üzərində mütləq toz kütlələri olacaqdır. Siz bilirsiniz ki, axırıncı gün, yəni qiyamət baş verdiyi zaman yerlə yeksan olar. Hər şey, nə varsa, nə yaradılmışsa, insan daxil, hər şey yerlə yeksan olar. Quran-ı Kerimdə ayələrdə eşitmişsiniz, oxumuşsunuz, görmüşsünüzdür. Rəbbimiz Quran-ı Kerimdə buyurur ki, göy
yarpaqlar, yəni vərəqlər üzərində yazı olan vərəqlər qatlandığı kimi yer qatlanacaqdır, göy qatlanacaqdır, yer yarılacaqdır. Yerin yarılması nə deməkdir? Üstündəkilər yerin altına keçəcəkdir deməkdir. Bildiyimiz dağlar, daşlar, əgər sual versəniz ki, onların halı necə olacaqdır? Dağlar səpələnmiş, sanki orada dağ yoxmuş kimi bir hala gələcəkdir. Bir başqa ayədə didilmiş yunu yəqin ki, təsəvvür edə bilirsiniz. Didilmiş və səpələnmiş yun kimi dağlar, qayalar, daşlar yer üzərinə səpələnəcəkdir. Təsəvvür edin ki, insanların ehtiyacı olan sular həmin günü yanmağa başlayacaqdır. Dənizlər yanmağa başlayacaqdır. Necə olur ki, su yana bilir? Rəbbim ona yanma əmrini vermədiyinə görə yanmır. İki hidrogen bir oksigendən ibarətdir. Yanar maddə yanmağına səbəb olan vasitə. Amma onların birləşməsindən Rəbbim su yaradıbdır. Amma qiyamət günü Rəbbim onların üzərindən, suyun üzərindən əmrini götürdüyü zaman dənizlər, sular artıq yanmağa başlayacaqdır. Bu da hər şeyin həlak olması deməkdir. Quran-ı Kərimdə Rəbbimiz buyurur: "Kulli şeyin halikun." Hər şey həlak olacaq, illə vəcə. Rəbbimiz xaric, Rəbbimiz istisna. Məhz həmin günü bir qrup üzlər var ki, onlar sevinc içərisində parlayaraq və təbəssüm içərisində olacaqlar. Bu yəqin ki, mömin müsəlman üzlər olar. Amma bir qrup üzlər var ki, onlar bu dünyada etdiklərinə görə cəza mahiyyətində onların üzlərini o biraz öncə anlatdığımız hadisələrin təsirindən toz içərisində olacaqlar. Tərhəquha qatara, o üzləri qatı toz, zülmət bürüyəcəkdir. Ulaikə humul kəfaratul fəcara, onlar həm Allahı tanımayan inkar edənlərdir, həm də fəcara günahkarlardır. Tanımayanlar onsuz da bu dəhşəti yaşayacaqlar. Hətta günahı olanlar da bu dəhşətdən nəsibini alacaqlardır. O gün gəldiyi zaman, o gün baş verdiyi zaman, o hadisələr baş verdiyi zaman olacaqlar məhz sonuncu gündə olacaqdır. Sonuncu gün bildiyimiz günlərdən bir gündür. Amma 24 saatdan mı ibarətdir? Allahın Rəsulu buyurur ki, çoxluqdan kinayə olaraq 50 min illik bir zaman dilimindən söhbət gedir. Hətta o acınacaqlı vəziyyət o qədər insanları gözlədəcək ki, günahı olanlar, inkar edənlər o qədər orada gözləyəcəklər ki, hətta cəhənnəmə getdiklərini bildikləri halda Rəbbimizdən istəyəcəklər ki, bir an öncə cəhənnəmə getsinlər də həmin günün əzabından, əziyyətindən, zülmətindən qurtula bilsinlər. O gün heç bir kölgə olmayacaq, yalnız Allahın kölgəsindən başqa. Allahın kölgəsində isə kimlər kölgələnəcək? Əlbəttə ki, Allaha iman edən şəxslər kölgələnəcəklərdir. Uca Rəbbim, bəs iman edən möminlər haqqında həmin o günü, 50 min illik müddəti olan o günü onlara necə göstərəcəkdir? Bunu da bir hədisində Allahın Rəsulu buyurur ki, qəlbində iman olan insanlar həmin günün dəhşətini yaşamazlar. Əksinə, bir sübh namazı iki rükətdən ibarət olan namazın qılındığı bir müddət onlar o qiyaməti görərlər və ondan sonra da onlara vəd olunan cənnətlərə girmək üçün yol alarlar. Ələ innə əhsənəl kələm və əbləğən nizam. كلام الله الملك المجيد العزيز العلام كما قال الله تبارك وتعالى في الكلام وإذا قرأ القرآن فاستمعوا له وأنصتوا لعلكم ترحمون الحمد لله الحمد لله الحمد لله حمد الكاملين والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين تعظيما لنبيه وتكريما لفخامة شان شرف صفيه وقال عز وجل من قائل مخبرا وآمرا
İnna Allahu melaikatehu yusalluna alennabi. Ya eyyuhellezina amanu sallu aleyhi. Sallu aleyhi ve sellimu teslima. Allahumme salli ala Muhammed. Aziz değerli müminler, bildiğiniz gibi bugün yanvar ayının 20'sidir. Tam bundan 33 yıl evvel halkımızın talihinde bir facia yaşandı. Bu facia elə bir facia idi ki, xalqımız 33 yıl keçməyinə baxmayaraq onu hələ də unutmur. Əlbəttə unudulmamalıdır. Müstəqilliyimiz ərəfəsində baş verdi bu facia. Bunu hər kəs daha gözəl bilir, anlayır. Amma Rəbbimizə həmd sənalar olsun ki, biz müstəqillik əldə elədik və hür, müstəqil insanlar olaraq, möminlər olaraq həyatımıza davam edirik. Rəbbim bu uğurda dünyasını dəyişənlərin yerlərini, yurtlarını cənnət bağçalarından eyləsin, cənnətdəki məqamlarını uca eyləsin. Amma biz mömin müsəlmanlar olaraq bu və bunun kimi hadisələri heç bir zaman xatirələrimizdən silməməliyik. Çünki bu hadisələr bizim gələcəkdə hər halükarda müvəffəq olmağımız üçün əsas amillərdəndir. Nə baş verdi həmin günü 1990-cı ildə? Azərbaycan xalqının paytaxtı, mərkəzi Bakı şəhərimizdə dinç əhaliyə qarşı soyqırım keçirildi. Əli yalın və gecənin bir vaxtı, 19-dan 20-sinə keçən gecə. Şəhidlərimiz oldu, yaralılarımız oldu. Bütün bunların hamısı bizim müstəqilliyimizə maneçilik törətmək üçünüdür. Amma Allaha həmd sanalar olsun ki, xalqımız İslamdan alan, İslamdan qaynaqlanan iman ilə bütün bunların hamısına sinə gərdi və hələ də sinə gərməkdədir. Uca Rəbbim birliyimizi, bərabərliyimizi həmişə daim eyləsin ki, bu cür hallar baş verməsin. Baş verdiyi zamanda biz bir mətin xalq kimi hər şeyin qarşısında dura bilməyi bacaraq və gələcək üçün iman ilə, İslam ilə bu yolda heç bir zaman büdürəməyək. 20 yanvar şəhidlərimizi, bütün şəhidlərimizi, xüsusilə də 44 günlük müharibədə dünyasını dəyişən qəhrəman şəhidlərimizi rəhmətlə anırıq. Vətənimizin bütövlüyü uğrunda nə zaman olursa olsun canını qoymuş o insanların valideynlərinə, yaxınlarına, qohumlarına səbirlər diləyirik. Uca Rəbbim bizi mətanətdən, əzimdən, imandan, İslamdan heç bir zaman ayrı salmasın. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna Allaha ya'muru bil adli vel ihsani ve itai zil qurba وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون. Cümləniz mübarək olsun.